Bu fake news artık bir siyasi mübarizenin bir üsuluna çevrilip yalan malumat ötürülür. Ondan sonra elde olan elaltılar vasıtasıyla bu yalan malumat etrafında müzakirə aparılır, sanki bu bir hakikattir. Ondan sonra demeli tahlil aparılır ve insanların şuuruna artık bu yalan hakikat kimi ötürülür. Çok basit bir texnologiyadır, ama əfsuslar olsun ki, bəzi yerlərdə bu işləyir. Və idarə edənlər də eynilərdir. Yəni, qeyri-hökumət təşkilatları, dünyanın əsas qeyri-hökumət təşkilatları hamısı da Azərbaycana qarşı uzun illər mübarizə aparır. O cümlədən Qarabağ məsələsində. Hamısında da ermənilər aparıcı rollardadır. Onların adları da məndə var, sadəcə olaraq bunu sizdə tapa bilərsiniz. Freedom House, Amnesty International, Human Rights Watch, Soros və onun nəzarəti altında olan qurumlar, sərhədsiz reportyorlar, hamısı anti-Azərbaycan mövqeyində dayanan, Azərbaycanı məhv etmək istəyən QXT-lərdir.